İyunun 22-sində Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən Rostov vilayətində Novoşaxtinsk neft emalı zavodunda yanğın baş verib. Bu barədə məlumatı Rusiya mətbuatı yayıb. 50 kvadrat metr sahədə baş verən yanğından əvvəl partlayış səsi eşidilib. Hadisə baş verən ərazidə isə Ukraynaya məxsus kamikadze dronunun qalıqları tapılıb. Vilayət rəhbərliyi yanğının dronun əraziyə düşəndən sonra başladığını təsdiqləyib. Yanğın söndürülüb, hadisə zamanı zərər çəkənlərin olması barədə məlumat verilmir. Zavodda baş verən yanğının görüntülərini təqdim edirik.